Respublikanın əməkdar artisti Sevda Ələkbərzadə gəlir. Məcburam onu izləyirəm. Görün, mənim maçlıq kimcisim. Titanikdən səhv tutan adamlar var da. Onda bir dənə andı iç. Allah mamama göstərək. Mən hiç səsə əksinə yatızdım. Mən hiç bu pulunu saymıram, onu bir işlə deyə bilmərəm. Michael Jackson sağdı. Qadınlar, qadınlar nə vaxt tənha qalırlar. Ancaq qıskançlar. Rəşid Behbudov olsaydı, bəlkə o heç 30 min adam izləməzdi. Bütün bunlar bu bazar, saat 20-də, açıq pəncərədə.